Biri de elan sahabe oluyorlar, biri de elan sahabe oluyorlar. Acib acib hikayetler vardı. Ben bir yerde bir membere çekeydim, bir tane cavan bunu gördüm, ile evvel gelende de kıyafesi bir alahi modeldeydi. Sonra şey bir il, iki il, gördüm rüşdeli, gördüm rüşdeli. İl membere, memberde bunu gördüm ki rüşdeli. Sonra rüşdeli bir defa Mahir Ramazan'da misli divana gelmiş, dedi ağa, ben imamı dərk eləmişim, ağa mənim dedi, sen benim əshabımdansın. Sabana, özde ne nəqli, deydi, əcib idi. Əcib idi bu məhəllədən, o məhəllədə 5-6 latrut cavanlarla davamız düşmüşdü. Mən də o latların biri bıçaq qoyub cimmə, yoldaşlarım da nişan qoymuşdu, filan yerdə gəlib dayanarsa gedək orada dava eləyək. Yoldaşlarım gəlmədi, mən gördüm məsciddə səs gəlir. Ondan gəldim məscidin qapısını açdım, varid oldum, mən 5 dəqiqə məsciddə oturum, elə belə küçədə oturmuşam. Elə sən məsciddə varid oldun, məni şikar elədin orada. İmamı zamandan dedin, şikar elədin məni. Şikar oldum. Çıkar olaydı insan. Meneviyyat, muize insanın hakikatini çıkar olaydı. Ondan da her il, her il, her yavaş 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 ta çattım oraya. Bir de gördüm ağa, bir teylat eshabıyla var oldu bana. Bir mene bir tacir edildi, benim etçimle de siparişi buldu ki an ondan el götürmeciden, an onun ne kadar ehtiramına son bizim lütfümüzde şamil halin olacak. Etçimli peder, madar etçimli. An ondan da el götürmeciden. Ondan kənarında dayanan əlin qoydu cınağıma, dedi, xoş halva, ağa səni əshabından qərar verdi, qıldın səhabə imam zaman.